peyvənd olunanlar arasında loteriya 2 800 000 mükafat ətraflı videoda. Əziz izləyicilər, xəbərdən xəbərdar olmağınız üçün durmadan sizin üçün xəbər çatdırırıq. Bizə sadəcə like etməklə dəstək ola bilərsiniz. Spam edənlər xəbərimizə mane olur. Bunun üçün like edin ki, xəbərimiz aktivləşsin. Öncədən təşəkkür edirik. Gürcüstanda bugündən vətəndaşların koronavirus əleyhinə vaksin olunmasının təşviqi məqsədi ilə loteriya oyunlarının keçirilməsinə başlanılıb. Yeni Sabah az xəbər verir ki, peyvənd olunanlara pul mükafatları qazandıracaq kampaniya hər gün təsadüfi seçim əsasında təşkil olunacaq. Bu ilin sonuna qədər davam edəcək loteriyanın ümumi mükafat fondu 2 800 000 lariyə 900 000 avuç dollarına yaxına bərabərdir. Minimal uduşun məbləği 100 lari təşkil edir. Hər gün 100 lariyədən 500 lariyə də, hər həftə isə 1000, 1500 və 10000 lari məbləğində pul mükafatları oynanılacaq. Bakupostun yazdığına görə yekun oyun ilin sonuna yaxın keçiriləcək və uduş fondu 100000 lari olacaq. Deyin Sabahdan bildirilib. Mərd TV olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.